Mən Mehriban xanıma müraciət eləmək istəyirəm. Müraciətim odur ki, mənə yardım eləsin. Üç uşağımla çox acınacaqlı vəziyyətdə yaşayıram. Uşaqlarım heç cürə dolanışıq vəziyyətimiz çox acınacaqlıdır, çətindir. Mən uşaqlarımı heç cürə dolandıra bilmirik. Yoldaşım Mingəçevir şəhərində yaşıllaşdırma idarəsində zibil yığan işləyir. Yəni bir sosial yardım da 5 aydır ki ala bilmirik. Çox çətin vəziyyətdə yaşayıram. Yaşayışımız budur. Yəni bu domikdə Nədir, əvvəldən belə yaşayırsan, nətər yaşayırıq. olub? Yox, bizim evimiz olubdur. 2015-ci ildə zəlzələ nəticəsində çatladı. Çox pis vəziyyətlərə düşdü. Elə arası bir il çəkmədi, uçdu. Ev uçdu. Mən müraciət elədim. Yəni ondan zəlzələdən qalan fəsadlardan. Bəli. Zəlzələdən qalan fəsadlarla evin siftə qapısı gecə yatdığımız yerdə üstümüzə uçdu qapısı, evin qapısı. Yəni gördü, sonra küncü öz-özündən uçmağa başladı evin. Yəni gördüm uşaqlar da özümüz də çox əziyyət çəkirik. Uçdu, töküldü, yəni yararsız vəziyyətə düşdü. Bir otaq, bir seyvan idi. Palçıqdan yoldaşımla qaynatam köməkli bir təhəri birini tikib, yəni yığılmışdıq da. Şükür, yəni onun içində yaşaya bilirdik. İndi o da zəlzələdən uçduğuna görə bu acınacaqlı vəziyyətdə Taxtadan yaşayırıq. bu evki Bəli, bu fənər var. evdə fənər arxadandır. Heç cürə nə isidə bilmirik. Şübhələrdən. Yay şüşə aynaları var, yəni içinin bəzi şüşəsi də yoxdur. Yəni mümkün dairəsində düzüb qoşa bilmirik. Yəni Bu barədə harasa müraciət eləmişsiniz? bəli, mən icra hakimiyyətinə müraciət eləmişəm. Dəfələrlə getmişəm. Məni qapıda bilmirəm, qarşılayan növbətçi mənə deyibdi ki, xanım, siz icra hakimiyyəti şikayətinə baxmır. Mən başa düşə bilmirəm. Biz Mingəçevirdə yaşayırıq. Bu Mingəçevirin, Azərbaycanın vətəndaşı. Biz kimə müraciət eləməliyik? Ondan sonra mən Mehriban xanıma dəfələrlə məktublar yazdım. Məktublar yazandan sonra gəldilər, mənə icra hakimiyyətinin nümayəndələri gəldi. Mənə bunu verdilər, bu Oxuyursunuz bu kağızı kağızı. verdilər. Kağızda belə yazılıbdır ki, Mingəçevir şəhər Günəşli qəsəbəsi 5-ci küçədə yaşayan Osmanova Nuranə Əhməd qızına bildirir ki, siz 10 may 2017-ci il tarixində müraciətinizə şəhər icra hakimiyyətinin 742 saylı 26-cı 5-ci ay 2017-ci il tarixli məktubu ilə cavab verilmişdir. Həmin müraciətlə bağlı təkrarən bildiririk ki, şəhər icra hakimiyyətinin və kommunal təsərrüfatı istehsal birliyinin nümayəndələri yaşadığınız ünvana baxış keçiriblər. Baxışdan sonra komissiyanın gəldiyi rəyə əsasən evə dəymiş ziyanı təbii fəlakət olmadığını deyirlər. Mən bəyəm dəliyəm, oturduğum evi özüm uçurdam. Mən başa düşə bilmirəm. Dəfələrlə onlara da demişik ki, bizim Yəni siz deyir ki, siz uçurdunuz da bu evi Bəli, uçurdunuz. deyir təbii fəlakətdir. Amma halbuki təbii fəlakətdə mənim qonşularım da şahiddir. Gecəliklə mənim uşaqlarım qapı yatdığımız yerdə aşıb üstümüzə gələndə. Yəni dəfələrlə biz onlara bildirmişik, yenə də mənə göndəriblər ki, təbii fəlakətdən deyil. Yəni oturduğumuz evi hansı bir insan özü üç uşaqla çöldə qalmağı xoşlayar, uçurdar? Mən dəliyəm, başa düşə bilmədim. Dəfələrlə onlara da Neçə dəfədir Mehriban xanım məktub yazmışam? 4-5 dəfə yazmışam, təkrar-təkrar. İcra hakimiyyətinə gəlir baxılmaq üçün, amma icra keçir şey icra hakimiyyətinə baxmır. Burdan mənə deyirlər ki, fərdi ev tikmək üçün bizim büdcəmizdə artıq pul yoxdur. Bizə elə deyirlər. Yəni Mehriban xanımın belə deyək, yardım göstərin deyirlər təklifini icra hakimiyyəti eləmir. Bəli, Mehriban xanım. Mən amma bilirəm ki, bizim Mehriban xanımımız, mən çox görmüşəm, çox eşitmişəm. Belə acınacaqlı analara kömək eləyir. Yəni mən bunu bilərəkdən Mehriban xanıma müraciətim odur ki, yəni məni bu üç uşaqla bu acınacaqlı vəziyyətdən çıxarsın. Yağış yağanda
Mən çox acınacaqlı vəziyyətdə, mən evə heç cürə oturmaq olmur. Elə bil, bax, o çöldə oturmuşsan, ya bu domikdə oturmuşsan, fərqi yoxdur. Yağış yağır evə. Bəli, bəli, evə də yağış yağır. Yağış yağır, nətər qalmışsın? Ya qonşu da elə bil burdan icazə almışıq. Qonşu yay. Bəli, bəli. Qonşu elə bil yay vaxtlarını gəlir burada qalır. Qış vaxtlarını özlərində şəhərdə yaşayırlar. Yay sezonu gəlir yazdır. Nətər olacaq yaxşı? Acınacaqlı. Mən körpələrimdən bax bilmirik ki, biz istidə hara gedək, nətər eləyək, nə qayıraq. Qışım yayımdan acınacaqlı, yayım da qışımdan. Mən Mehriban xanımdan artıq dərəcədə xahiş edirəm, bizə yardım eləsin. Evim, bizə bir ev deyilməyə. Yəni, şəxsən özü bu işlə maraq, çünki icra hakimiyyəti baxmır. Bəli, bəli. Özü şəxsən, Mehriban xanım, özü mənim yaşayışıma nümayəndə göndərsin. Mən çox sevindim ki, mən Mehriban xanım, bizim prezidentimiz bura gəldi, Mingəçevir şəhərinə gəldilər. Mən çox çalışdım onlarla. Üz-üzə görüşüm, amma buna imkan vermədilər. Dedilər ki, heç cürə ola bilməz siz Mehriban xanıma, prezidentimizə yaxınlaşa bilməzsiniz. Amma mən çox istəyərdim ki, ondan yaxınlaşam, söhbət eləyəm özüm. Yəni, bu alınmadı. Mən yağış yağanda, bax, buradan keçirəm, qonşudan xahiş edib bir otağını, elə bir balaca bir otağını icazə almışıq ki, yağış yağından yağana keçib körpələrimi ən azından suyun altında yatızdırmayım. Mən gələcəyə əsgər böyüdürəm. Amma bu, halbuki bu əsgərin əyninə geyindirməyə qurtqa, ayağına geyindirməyə coraf tapmıram. Çox acınacaqlı vəziyyətdəyəm. Mən heç... Sən dedin ki, Mehriban xanım sizi eşidir, dinləyir və sizə baxır. Bax, nə demək istəyərdiniz? Mən Mehriban xanımdan bir üç uşaq anası kimi, Mehriban xanım özü də qadındır, özü də anadır. Mənim kimi üç uşaq anasıdır Mehriban xanımda. Mən Mehriban xanımdan artıq dərəcədə xahiş eləyirəm, yalvarıram. Mehriban xanım mənə öz büdcəsindən imkan eləsin, öz büdcəsindən mənə pul ayırsın. Mən özümüzə bir ev yaradaq, ev tikək, biz özümüzə bu üç uşaqlarımı xəstə salmayım. Bu üç uşaqlarımı yazığım gəlir uşaqlarıma. Mən bu körpə uşaq sırağa, bax, dünənləri mən bu uşağım ağır kirib keçiribdir, qulağının ağrısından səhərətən yatmıyım. Amma mən halbuki bir manat pul tapmamışam ki, bu uşağa gedib qulaq dərmanı. Müraciətim odur ki, mən Mehriban xanımdan yardım istəyirəm. Mehriban xanıma üzümü tutub, Mehriban xanımdan yardım istəyirəm. Məni bu acınacaqlı vəziyyətdən çıxmağa yardım eləsin, köməkli eləsin. Mən 5 aydır ki, ünvanlı sosial yardım üçün də müraciət eləmədiyim yerlər qalmayıbdır. Heç cürə düzəldə bilmirəm, heç cürə hər imkanlaşdırıb düzüb qoşa bilmirik. Yəni, sosial da ala bilmirəm. Yoldaşımın da əmək haqqısı 150 manat, 160 manat arasıdır. Bu üç uşağa kommunal xərclərlə heç cürə imkanlaşdırıb baxa bilmirəm. Heç cürə bu acınacaqlı vəziyyətdən qutara bilmirəm. Bir Mehriban xanıma, göydə böyük Allaha yerdə də Mehriban xanıma ümidim var ki, bizi bu acınacaqlı vəziyyətdən qurtarsın. Bizə yardım eləsin, özümüzə bir ev tikməyə köməkli eləsin.